Öftənizi rəngarəng səhərlə başlayın. Əməkdar artist Nigar Şabanova. Sevə-sevə bizi ki dəli, ödəmişik hər bədəli. Zeynfira İbrahimova. Ey məni, bürək özündən, bürək özündən gözəl olanım. Və İldəniz Məmmədov qonağımızdır. Kənd havası bunalı, dağlar əzir bəhbə. Gününüzü daha maraqlı etmək üçün bizə baxın. Birazdan. Fədaya Laçın vətənə döndü. Müğənni iflasa uğradı. Nə qədər borca düşdü? 1 milyonla biraz artıq. 1 milyonla biraz artıq. Məşhurdan ekskluziv müsahibə. Nə baş verir? Ömür boyu mənlə ziyana düşə-düşə gedirəm. Hədayədən şov sakinlərinə sərt sözlər. Nə oldu hamıya sərt çəkildi? Gözünüz bizdə olsun. Birazdan. Anonsa baxdım, şoka düşdüm. Hətta salamlaşmağı belə unutdum. Buyur Aysə, sən salamlaş. Sabahınız xeyir olsun. Bugün həftənin birinci günüdür və sizə bax bu ilk gündə xoşbəxtlik, sağlamlıq, rəngarəng dolu bir həftə, gün arzuluyuruq. Bunun üçün əlimizdən gələni edirik. Bəli, bugün daha çox Aysel danışacaq. Bugün sizin sabahınız xeyir olsun söyləyib ilk keçirəm ki, Aysel möhtəşəm görsənirsən. Təşəkkür edirəm. Las Vegas'a mən öz adımdan təşəkkürümü bildirirəm. Doğrudan çox gözəl görsənsən, hər zaman belə gözəlsən, sadəcə olaraq seçimin möhtəşəmdir. Dedim həftənin ilk iş günüdür. Biraz tamaşaçıların könlü gözü açılsın deyə rənglərə üstünlük verməyə çalışdıq. Las Vegas'a təşəkkür edirik. Sən də yaraşıqlısan hər zaman olduğu kimi. Sənə də bir dəyişim görəm. Bizsə geyimlərə təşəkkürümü bildirirəm. Nə yalan deyim, Fariz bəy mənə dedi ki, bir üzündə, saqqalında bir dəyişiklik elə, mən dedim başlayıb iş. Yaxşıdır, bugün hər ikiniz... Sabahınız bir daha rəngarəng olsun söyləyirik. Bugün möhtəşəm bir rəngarəngin şahidi olacaqsınız. Sözün əsil mənasında səsləri, ifaları ilə verilişimizi rəngarəng edən ifaçılar dəvət etmişik. Rasim Əsgərov, bizim rəngarəng verilişinin musiqi rəhbəri. Salamlayıram səni. Sabahınız xeyir olsun, mən də sizi də bizi izləyən izləyicilərdə. Gəlmə, gəlmə, elə küsur. Yox, nə olub? Səni kim küstürüb, ayır olsun? Mən Aysel küstürüb deyənə gəlmirəm. Hansı Aysel? Hansı Aysel? Mən olmaram o. Yox, yox, yox. Prodüstür Aysel. Salamlayıram hamını, möhtəşəm gündür doğrudan da və mən də bir musiqi hazırlamışam. İstəyirəm səhər-səhər keyfimiz açılsın. Ooo, onda gəlsin ifamız, biz də dinləyək. Dinləyək, daha sonra danışacaq. Bax, bugün hala aldı, daha ürəklə alqışdırıq səni. Biraz, Arfa, sən bütün ifaların gözəldir, bugün biraz daha enerjili oldu. Fərqli olsun da bugün ona görə. Məncə, bütün günlərimiz fərqli olsun. Bugün nəsə, hər şey fərqlidir. Bugün anonslarımızda da gördünüz ki, bəli. Fədaya Laçın illər sonra Azərbaycana gəldi, Bakıya gəldi və bunu bizim əməkdaşlarımızla getdilər, çəkdilər. Məncə bir anonsa bir təkrar baxaq görək orada nədən... Bizim işimizi sən belə çox belə sadə təqdim elədin. Ekskluziv olaraq ilk dəfə Fədayi Laçınla sujeti bizim komanda etdi, rəngarəng komandası etdi və
1 milyondan çox fədailatın yox, bunu demək lazımdır. 1 milyondan çox iflas eləyib bildiyim. Və hava limanında ilk bu açıqlamanı verdi. Gəlin o anonsa bir daha baxaq, yenə də danışarıq vaxtı. Fəda Yalaçın vətənə döndü. Müğənni iflasa uğradı. Nə qədər borca düşdür? 1 milyondan biraz artıq, 1 milyondan biraz artıq. Məşhurdan ekskluziv müsahibə. Nə baş verir? Ömür boyu mənlə ziyana düşə-düşə gedirəm. Fədayədən şov sakinlərinə sərt sözlər. Nə oldu hamıya? Sərt çəkildi. Gözünüz bizdə olsun. Birazdan. Birazdan bax bu süjeti izləyəcəksiniz. Baxaq, və görək. Mən indi hal-hazırda redaktorla danışdım. Fədail Açınla danışacaq. Bəlkə Fədail Açın burada olacaq. Məncə yəni, olsun. Söz verməyə sonra yalan çıxırıq. Niyə deyirəm? Çünki dünən gəlib Azərbaycana və indi Azərbaycandadır. İndi biz də istəyirik ki, o yuxudan oyanıb bura gəlsin. Gəlmə səbəbi nədir? Bunu da süjetlən izləyib biləcəksiniz ki, Fədaya Laçın niyə illər sonra Azərbaycana gəldi və niyə ümumiyyətlə gəlmirdi Azərbaycana? Bütün bunları birazdan açığa çıxaracaq, aydınlaşdıracaq. Bugün bizim canlı ansamblımız bizi burada müşahidə edir. El ansamblı. Təşəkkür edirik. Sayə sən gəldiniz. Teymur Laçınlı bədii rəhbəri, sizə salamlayırıq. Xoş gördük. Bir neçə saniyəli bir şey ifa eləyin. Bir səsinizi eşidək. Təşəkkürlər Teymur Laçınlı və digər musiqiçilərimizə təşəkkürümüzü bildiririk. Dəyərli tamaşaçılar, çox möhtəşəm rəngarəng dedik və söz verdik, həm indi əməl edirik. Və sponsor mu deyək, yoxsa qonağı mı dəvət edək? Qonağımızı dəvət edək. Sponsorlarımız istəyir, qonaqlarımız gəlsin, onların ifasına qulaq asaq, sonra sponsorları söyləyərik. Oradan baxmağına Çünki... bax, oradan baxmağına bax. Oh, belə gizdin bax. Belə biz bir-birimizi bax. Bu boyda olandan tanıyırıq. Sən təqdim elə. Bugün sənə hər şey olarıq. Onun baxışına bax. Bir də bax. Respublikanın əməkdar artisti Nigar Şabanovanı dəvət edir.
Dəli mi demək olar kız? Məcnuna da dəli demək lazım deyə sabahın xeyir olsun. Aqibətiniz xeyir olsun. Hoş gəlmişsən. Hoş gördük. Hoş gəlmişəm. Yavaş yavaş yoxa çıxırsan. Mən de belə fikirləşirəm ki, görünməsəm yaxşıdır. Görünəndə çox şey olur. Nə olur? Çox sağ olun. Mən qarışmıram. Herkesin sabahı xeyir olsun. Biz izləyən herkesi salamlayıram. Gününüz xeyirə açılsın. Uğurlu olsun, ruzlu olsun. Herkesə düşərli olsun. Pozitiv günü sona vura biləsiniz. Və rəngarəng olsun. Olsun, olsun. Günlərimizin sonuna əlavə edək. Nigar xanımla nəfəs arasında nə baş verib? Birazdan onu biləcəksiniz. Mən bilmirəm, sən bilirsən. Əyləşin, onun sifətinə bax, əyləşin. Mən bilmirəm, sən bilirsən. Yox, bilmir, bilmir. Mən birazdan deyəcəm, amma biləcək. Buyurun, əyləşin Nigar xanım. Növbəti qonağımızı gəlin dəvət edək. Çox gözlətməyədən. Bəli, siz, siz, bəli, bəli, bəli. Bəli, gəlin, bəli. İfalar birazdan səslənəcək. Arxa-arxaya qonaqlarımızı dəvət edək ki... Üçüncü qonağımız da gəlib artıq. Və Eldəniz Məmmədovu dəvət edirik. Xoş gəlmişsiniz. Rəngarəngin səhər rənglərinə uyğun. Salam əleyküm. Xoş gəlmişsiniz. Necəsiniz? Mikrofon gətirsin bir dəqiqə bizim Zaurumuz. Xoş gördük sizi. Sabahınız xeyir olsun. Xoş gördük hamınızı. Salamlayıram əziz insanlar. Mənim dostum, qardaşım, səni salamlayıram. Asiye xanım, sizi salamlayıram. Maşallah, çox gözəlsiniz bu arada da. Təşəkkür edirəm. Mənim sənət dostum Nigar xanım da salamlayıram. Gələn əziz dostum növbəti qonağımıza, musiqiçilərimizi salamlayıram. Bəlkə o gələn qonağımızı siz təqdim eləyəsiniz. Təqdim eləyim də. Təqdim eləyin. Mənim əziz dostum, mənim... Bir dəqiqə üzr istəyirəm. Musiqinin səsini biraz aşağı qoyur. Bir daha gürültülü, elə bir səhərdir. Belə fərqli təqdim eləyək. Və təqdim edirəm, mənim əziz dostum, mənim ailə dostum, Zenfira xanım İbrahimovanı dəvət edir. Buyursun. Buyursun. Elə bir futbol oynamalı. Deyəsən yürüşdən elə bura gəlmişsən. Hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Yox, əslində geyimin başqa bir tərzdə idi. Sadəcə olaraq bilirsiniz, artıq salona gedəndə bir tanalı bir damcı dəyən kimi artıq atılır. Aa, geyiminiz bulaşdı. Bir dəfə mən bu bizim müsabiqə təzə qutarmışdı. Toğuza toya getmişdim. Bir dənə aqsaqqalı yaxınlaşdı, belələdi. Ay, bacıoğlu, ay, sən efirdə bir böyük bir şey oxşuyursan, hə? Sən bir cıqqılı, cıqqılı bir şeymişsən, belə dedim. Ay, doğru söz olmasın. Zeyfura xanım, siz bir balaca bir şey istəyirsən. Necədir, Teymur, necədir? Gəlin bura, gəlin. Yaxşıdır da. Buradan bir dənə podiumda... Məncə Zeyfura İbrahimovanı belə görən olmamışdır. Buradan, buradan. Bir podiumda yeriyən kimi gedək. Demək, bir istəyim var. Nigar xanım, siz də dəvət edək bura. Bizim oradan mikrofonlar, canlı mikrofonlarımız əmək olmasa. Sən oynayanlar başqadır. Zər, mikrofonlarımız əmək olmasa oradan. Gəlin, gəlin Nigar xanım. Biz səhər-səhər bir canlı ifa işlə elan sanmalı müşahiyyət ilə bir balaca bir mahnımız olacaq. Mahnımız olacaq, o da olacaq. Narahat olmuyor. Bir canlı ifa, gəl, gəl. Qardaş, gəl. Canlı ifa olsun, sonra Nigarla... Nəfəs arasındakı olan onun bağlılığı söyləyəcəm. Zaur bir nəsə tapıb oradan danışmağa. Söhbət niyə? Elə nəfəs kəsilməkdən danışacaq, narahat olun. Adam biraz bundan öncə veriliş başlamamışdı, verilədi. Mən nəfəs alıram. Yazırlar ki, Nigar nəfəs aldı. O nəfəsdən danışmaq istəyirəm, narahat olun. Ha, belə nəfəs. Siz də müqənni nəfəsdən. Mən müqənni nəfəsdən heç mövzu açmaram. Gözəl yurduma cənnətdi deyin hamı Bizə hər zillətdi deyin hamı Gələ sən bu gözəllikləri gözlə görəsən Baxasan mənzərəsinə vali edər hər adamı Kənd havası, bulağı, dağ dərəsi, bəh-bəh Bu dağların yamacısı, meşəsi, bəh-bəh Kənd havası, bulağı, bağ dərəsi, bəh-bəh Bu dağların yamacısı, meşəsi, bəh-bəh
Teşekkürler, teşekkürler. Niye her üç konağımız doğrudan da mənim doğma olan insanlardı ve ona göre doğma olan insanlar daha çok erk edip deyirəm ilk canlı oxuyun. Çoxları söylüyor ki, səhər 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 onun yarısı ona kalmış canlı oxumaq olmaz. Qardaş, sənəti... O qondarma səslərdir. Baba, elə onu deyəcəkdim. O anadan gələn səs deyil de qondarmadır. Sonradan... Studiyada düzəlmiş səslərdir. Yoxsa belə səslərə hansı saatte oyat ki oxu oxuyacaq. Və bu bir anonsu idi ki, birazdan hansı ifalar olacaq bizim verişimizdə. Bəs indi qısqı bizim deyişdə. Zemfrəxan burada qalsın. Digər qonaqlarımız əyləşsin. Xahiş edirəm. Bəli. İndi gedin, hə? İndi gedin. Və o eksklüziv bir mahnı olacaq, hə Zemfrəxanım? Əslində yeni bir klipimizdir. Bəli. Artıq trenddədir nəğməmiz Yuval İmanım. A, klipdə onu söyləyim, gözünüz monitorda olsun. Klipi də verin. Orada da görəcəksiniz klipdə. Bəli, gəlsin mahnımız.
gətirin bura zəhmət. Burdadır, burdadır telefon. Sən Allah kimə zəng gəlirdin? Yox valla övladım biraz nasazdır bugün İbo. Ona görə biraz yığdım ki görüm necədir. Bugün dərsə də getməyib. Müəlliməsindən də icazə aldıq. Ona görə yığırdım ki görüm qızdırması var yox. Bir ananın bunu ona görə ancaq mən ona görə əfv edə bilərəm. Biz telefonu da açın niyə? Çünki bir ana narahatsa övladına görə onun heç kim qarşısını ala bilməz. Canlı efir belə. Yəni bu da bir reallıqdır ona görə. Hətta oradan bizə telefonu istədilər ki, alaq mən xahiş edirəm, alınmasın, elə qalsın. Sən hər hansısa bir sözü ola bilər, o da deyə bilər. Və onu söyləyim ki, siz rəngarəng verilişinə səsiniz gəlir burada, canlı efirdəyik. Yeni bir dəcəl uşaqlar kimi tanışırıq. Zahar, əslində bugün bir dənə bunu deyim də xaric. Çox belə qarışıq bir yuxu görmüşəm, bizə xoşa gəlməz bir yuxu görmüşəm. İstəyirəm o emosiyadan çıxam, ona görə. O, xaric yerim o emosiyadan. Nigar da o emosiyadan çıxardım. Nigar da bugün biraz özünü yaxşı hiss eləmir. Bugün nəsə olub bizim qonaqlarımıza? Nigar da yuxu görüb. Yuxu görüb, təziqi düşüb aşağı. Onda təziq düşün, mən də qalqın təziq. Əlat da bir-birinizə təziq ötürün, düzələrsiniz. Onu söyləyim ki, siz rəngarəng verilişinə Avtomolog Cərrah Gülşən Dikmənin baş sponsorluğu ilə baxırsınız. Dünya və Avropa Çəpgözlük Asosiasiyasının üzvüdür Gülşən Dikmən. Ümumiyyətlə, çəpgözlük əməliyyatı deyəndə öndə gələn tək isim var bizim üçün. O da Avtomolog Cərrah Gülşən Dikməndir. Ağıllı linzalar, qarasso, eynəkdən azad olmaq istəyirsinizsə, yenə Gülşən Dikmənə müraciət edin. Hər qonağımıza da ayrıca bir kupon hədiyə edirik ki, istənilən vaxt gözlərini gedib, ödənişsiz şəkildə özünüz və övladlarınız, ailə üzvlərinizə aiddir bu, ödənişsiz şəkildə müayinə oluna bilərsiniz. Ümumiyyətlə, siz sənətçilərə daha çox lazımdır. Niyə? Çünki gün ərzində çəkişlərdə olursunuz, axşam toylarda olursunuz, işıqlar, ifalar, səs, hamısının gözə bir təsiri ola bilər. Ən azından yoxlamaq üçün bizim sizə hədiyəmiz olsun. Son vaxtlar o problem var. Gedin Gülşən Dikmənin yanına bu problem həll olunur. İnşallah. Buyur. Bəli, mən də Nur Mobilya Mebel fabrika haqqında deyəcəm ki, rahat, funksional, göz oxşayan mebel istəyirsinizsə, Nur Mobilya Mebel mağazasına üst tutun. Neftçilərdə və Yasamalda filialı mövcuddur. Orada hansı şərtlər var, hansı güzəşlər var sizin üçün deyim. İndi alıb 2 ay sonra ödəyə bilərsiniz. Nəqd alış-verişdə 40%-dən 50%-ə qədər endirim. Keçərlidir orada, tam kart, bir kart da keçərlidir və ədəvə geri al var və bir də cihiz kampaniyası var ki, yataq dəsti və qonaq dəsti, hansı ki detallarını zaur deyəcək, 1990 manata həm yataq dəsti, həm qonaq dəsti hədiyə olunur. Yəni, öz də 6 oturacaq, açılan masa və bir də o çarpayının üzərində olur, matras. O da hədiyə. Çatdırılma və quraşdırılma da onun içində daxildir. Necə? Mikrofona, mikrofona deyin. Elə bir ki, indirim çox. Pulsuz hədiyə eləmirlər. Hədiyə eləsinlər, birinci sonra alaq da. Yox, sizə nə deyib? Nur Mobilyaya səslənə bilərsiniz ki, sizə bir hədiyə versin, misal. Nə var orada məsələn? Yataq, qonaq. Misal, orada relax kreslolar var. Gəlirsiniz toyda, rahat. Gəl Aysel buraya, gəl bura. Rahat belə oturursunuz, istirahat edirsiniz. Relax divan kresloları var. İstəyə bilərsiniz. Mən gəlirəm bura, əz tamaşaçılar. Yatağı var, futbol kluplarının olur. Məsələn, Qalatasarayın yataq o rəngdə olan. Belə var, elə bir şey. İndi mən Nur Mobilyanın rəhbəri Rəşad bəyinə əlaqə saxlayaram. Bəli, məncə də sifarişlə hazırlayırlar, düzdür? Bəli, sifarişlə hazırlayırlar. Mən tam məlumatlı deyiləm də yalan çıxı. Qalatasarayda olur. 2-1-də uddu. Təbii ki. Hər zaman birinciyi bizdə olur. Nigar hansı futbol klubu? Qalatasaray. Qalatasaray! Qalatasaray! Aysel hansı futbol klubu? Mən Azərbaycan, Qarabağ. Az Qarabağ. Rasim hansı futbol klubu? Qarabağ. Qarabağ. Temur hansı futbol klubu? Azərbaycanda Qarabağ. Nə baş verdi? Biz niyə futbola keçdik? Bəs xarici? Trabzon. Elə yaxşı Qalatasaray qardaş. Bu ilin çempionudur inşallah. Sağ ol. Hər zaman kimsən də. Elə öz özünə də bax. Biz niyə futbol danışırıq? Futboldan mı danışırıq? Qırmızı orada da var. Bəli. Qalatasaray olmasaq da deyə bilərəm ki, birazdan rəngarəngin rəngli qutular oyunu olacaq. Bax, bu qutuların içində bizim qonaqlarımız üçün müəyyən bir tapşırıqlar var. Amma o tapşırıqlar nədir? Birazdan biləcəksiniz. Burada isə
bir cəzalar var, bir cəzalar var. Gəlin görəsiniz. İzləyin bizi, birazdan maraqlı bir oyun olacaq. Və əlaqə nömrəmizi səsləndirək zal tamaşaçılarımız üçün. 055-414-0106 nömrəsinə zəng eləyə bilərsiniz və yaxud da WhatsApp vasitəsilə yaza bilərsiniz. Mən istəyirəm, içən gəlməyəsən, qal orada. Bəli. Zemfira xanımı dəvət elə ora. Suallarını ver. Mən qarışmıram məsələn bu məsələlərə. Mən deyim ki, verim Zemfira xanım. Mən deyim ki, güya ki sən Asilə xanımı ötürmüsən. Bu xəbərim yoxdur. Sənin heç, sənin yerin altında bilirsən üstündə. Ziya, düzdür, bu gün işimiz çox qısadır. Səninlə. Yo, bir üzünə baxın, qısa deyil. Elə mən onu danışacağam. Deyim mən qeyd edirəm. Biz gələn qonaqlarımızın əsas da bu xanımlar üzərində bunu edirik. Rəngarəng səhərə gələrkən nə qədər xərç və belə deyə pul xərcləyib. Bunu tamaşaçılarımıza ötürük. Əvvəlcədən deyirəm Las Vegas. Ümumi 10 manat kimi. Yox, mən deyirəm bir görək. Yox, bax deyim, bir dəqiqə mən deyim. Şalvar markadır, bilmirəm. Yəni bilmirəm, yəni qiymətini bilmirəm ki, nə qədər almışam. Anladım. Çünki ümumi bir yerdə aldım. Yəni təxmini 100-dür, 300-dür, 200-dür, 500-dür. Hardasa 300 dollara yaxın. 300 dollar. Hə. 500 manata yaxın belə hesablayıram. Amma ayaqqabım 500 manata. Mavidən reklam olunacaq. 150 manat. Hə, belə amma koftan da sadə 10 manat. 10 manat başa dönür. 10 manat. Deməli 500, 150, 10. 660 manat. Zinət əşyalarınız da var. Bir göstərək oradan zəhmət olmasa. Canım mənim üzüklərim. Bu, bu var, bu, bu. Bu bir dənə, bir dənə bura baxın, bir ağırına baxın. Yox, çox, əslində ağır deyil. Ağır deyil. Çox yüngüldür. Bu qızıldır. Bəli, qızıldır. Yox, gümüşdür. Aysin. Yəni ki, qiyməti nə qədərdir? 1150 manat almışam. Ha, yüngül oldu o çünki belə 1150 mən yenə kimi yadımdadır. 1150. 1150 manat qızıl sırğalar. Bunu yadımda deyil. Hardasa yəqin 200-300 manat olar. 300 manat hesablayaq onu da. Makiyaj özünüz. Aha, bu nə idi? Yox, makiyajımı qızlarım sağ olsun pulsuz eləyirlər saçımı, makiyajımı. Ha, o pulsuzdur. Hədiyyədir. Bu da evlilik üzüyü deyil, düzdür? Xeyr, xeyr, Kartierdir bu. Bu evlilik üzüyü hanı? Bu brasleti ilə bərabərdir. Bu mənim bir dostum var, can dostum, o hədiyyə eləyib. Brasletini takmamışam, amma üzüyünü takmışam. Bir dəqiqə, bir dəqiqə. Hər zaman söyləyirsən ki, hər zaman söyləyirsən ki, evli olduğunsa üzük barmağında olmalıdır. Hanı? 20 ildə qadın alım, 20 ildə qutardı da da bəsdir. Yox, yox, üzüyü takmaq da yaxşı deyil axı. Ay Allah eləməsin. Bu üzüyün qiyməti olmadı. Nəticə nə çıxdı? Bir yerdə almışam, yəni dəstəklə bir yerdə alıb dostum, 1100 manat. 1100 manat onu yazırıq. İndi Zema xanımın, Zemfira xanımın qiymətini zəhmət olmasa deyin ki, qiymət nə qədər xərcləyib pul üzərindəki olanların qiyməti. Yəni Zemfira xanımın qiyməti yoxdur belə, yəni belə üzərindəki ola bilər. Sənətinin dəyəri yoxdur. 3210 manat Zemfira İbrahimova rəngarəng səhərə gələrkən bugün. Buyurun. Yo, bir dənə də sual verin. Bu heç bunda çox baha çıxacaq, ona görə çıxar. Elə mən ona görə çağırıram onu. Gəl bura, Nigar. Gəl. Nigar. Gəl ora, gəl ora. Gəl bura, gəl bura, gəl bura. Necə yəni? Necə yəni? Deməli, birinci nəyi soruşacağım? Bir yaxından çəkin, birinci bu dırnaqların dəyər. Bu dırnaqlarla, bax bir dənə göstər nə olar. Asiyyə xanım, 120 manatdır o elə dırnaq. Deməli, bu dırnaqlarla necə iş görürsən? İş görür ki, bir dənə. Çox rahat iş görürəm. Mən dırnağım, demək olar ki, sizin dırnağınızdan da hətta qısaydı. Aha. Son zamanlar nəsə belə bir qəribə bir agresiya, belə stres içindəyəm. Deməli, dırnaq ustama deyirəm ki, Aydə salamlarım da. Aydə deyirəm ki, Aydə, mənə elə bir dırnaq eləyirsən, elə bir uzunluq eləyirsən ki, yəni görəndə acığımı dırnağıma töküm ki, sən niyə beləsən? Yaxşı ki, ucu şiş deyil, soyuq silah olardı mən deyim ki. Gəl başlayaq geyimlə. Deməli, Nigar Şabanovanın bugün qara libası. Bir dənə çox üzr istəyirəm Aysel bu anda. Siz orada danışırdınız, Zemfira xanım buradasınız dedi ki, görürsün uşağım necə oldu. Gəlin, bir neçə saniyə vaxt verək, elə canlı efir zamanı Zemfira xanım zəng eləsin. Buyurun. Valla zəng eləsin. Yox, yox, danışın, yox, yox. Biz dinləyək, bizə də maraqlıdır. Əsla, əsla. Nigar xanım da bilir ki, övlad nə deməkdir. Yox, yox, zəng eləsin. Siz zəng eləsin, biz də bilmək istəyirik səhəti necədir. Məncə hamı bilmək istəyir. Əlbəttə. Tamaşaçılar da bəlkə narahatdırlar. Neçə yaşı var idi Zemfira xanım? 13. 13 yaşı var, zəng eləyin. Səhətini soruşun. Təkdir evdə? Yox, yox. Amma söylə ki, efirdədir. Canlı. Anarı yığın. Yox, qızımı yığacam. Qızını yığın. Aha. Atası ilə evdədir, bəli. Narahat olmayın siz. Danışın, mən qoşulacam sizə yenidən. Abi də mikrofona... Telefona cavab verəndə belə eləyək. Keçərik Zemfira xanım. Telefona cavab verəndə qədər bir dəqiqə. Çağırır. Mikrofon zəhmət olmasa. Duvardan sinəsindən mikrofon.
Kızım necədir kardeşim? Qurban qısa qoy. Alo, yatmışsınız mı qurban? Alo. Yatmışsınız? Kardeşin necədir? Səsi çıxmır. Yoxdur. Qızdırması yoxdur? Yox. Yaxşı, yaxşı öpürəm. Bitti. Şükür. Gözün aydın deyək. Gecə inəcəm, üzrünü sayınacaqam bu anı. Birazdan bir də zəng eləyərik. Nigar, əsas maraqlı yerdə qalmışdıq. Nigar Şabanovanın bugünkü libasının... 10 min manat. Bir dayan. Ay, utanıram, necə deyim? Dağıtı çıxıram. Yəni, baxa bilərsiniz markaya. Nədir bu? Oxuya bilirəm ki, mən. Neçədir qiymətini, gəl xanım? Mən adını çəkməyim də. Qiymətini deyək? 600 dolar. 600 dolar. Bəli. 600 dolar. Azərbaycan manatına çevirin zəhmət olmasa. Ayaqqabıların qiymətini. 1200 manat. Sayta verdik. 160 civarı belə bir şeydir. 160 manat. Ziyinət əşyalar. Bunu dəstə almışsam səfindən, o 5000-dir, amma onu bölmək lazımdır sırqa ilə. İndi 5000-in yarısını götürək, 2500 sırqasını taxıb gəlib. Üzüklər. Bu 3000 nə qədər idi, o yadımda deyil, çünki kolleksiya malıdır, kolleksiya tək. Həmin o məşhur ziyinət əşyası söhbətlərin var idi sənin. Bu, amma yox, bu 1300. Amor, aha. Deməli, nə qədər oldu Zaur, yazdınız mı orada dostlar? Nəyə, makyaj? Makyaj? Makyaj qızlarım çox sağ olsunlar, hədiyə ediblər səhər-səhər. 6640 manat. Dedi, əqqabını da dedi. 60 manat oydu da, hə? Yox, 160, nə qədər dedi zəqqabını yazdı? 150-160 civarı. 160 manat. Nigar Şabanova bugün rəngərəng səhərə gələrkən 6800 manat xərcləyib. Yaxşıq, amma... Bir dəqiqə, xayiş eləm. Eldəz, xayiş eləm telefonu götür. Nədir orada 6800 manat olan şey? Nədir orada 10 min manat, nə var? Nəydi ən baha? Paltar. 600 dolar. Qızıllar, əsas qızıllar. 600 dolar dedi, bəs 6 min dara getdi. Qızıllar. Qızıllar, üzüklər, sırqalar. Narahçılığınız var. Yox, indi... Yox, niyə narahçılığınız var? Eldəniz demək istəyir ki, bizdə ancaq olsa kostümün qiyməti olacaq. Ziyinət əşyamız yoxdur. Əsas insanın... Qarşısındakı insanlar insana dəyər verməkdir. Yəni, əsas Nigarın səsidir ki, onun doğrudan qiyməti yoxdur, məsəl üçün, hamımızın. Yaxşı, Eldəniz bəyin kostümünün qiyməti nə qədərdir? Mən deməyəcəm. Demir. Bəli. Demək, biraz bundan öncə Zemfirə xanım telefondan danışdığı zaman Eldəniz bəy dedi ki, mənim oğlum bugün, yoxsa dünə? Bugün səhər-səhər tezdən yola saldıq, getdi təhsil almağa. Hansı? Porsche-yə getdi. Porsche-yə getdi, Kamranı ağır bir ikillik bir Avropa səfəri gözləyir. Yəni, getsin, təhsilin biraz da artırsın. Porsche-nin Poznan şəhərinə gedi, Poznan. Uğurlar, sağ-salamat getsin, inşallah. Bu arada anası da çox darğacaq Kamrandan ötürü. Yəni, təbii ki, hamımız... İnşallah salamat geçsin, xalqımıza, dövlətimizə, dəyərli bir şəxsiyyət olsun. Ailəsinə, övladlarına çox bağlı bir atadır. Ümumiyyətlə, əsl atalar belə olmalıdır. Sadəcə o, bəzi atalar görür, övladlarını atırlar və yaxud da baxmırlar. Amma dəhşət dərəcədə Eldəniz Məmmədov ailəsinə bağlı bir insandır. 2 il gəlməyəcək. Bir ildən sonra gələcək. Tətildə hər halda gələcək. Darıxacaq çox. Vizası bir illikdir, sonra gəlib tətildən sonra gedəcək növbəti il. Onun nə oxumağa getdi? Səsi var idi mən bilən oğlunuzun, gözəl də səsi var idi. Səsi də var idi, yox, öz təhsilin. Hansı peşəni seçdi? Beynəlxalq münasibətlər. Burada adam universitetini qutardı. Çox savadda oğlandı. Bir də onu çətin biz onda müğənni kimi görərik. Ümidimiz var idi ki. Dedim, yox, bildirmə, ha, orada müğənnisən, bildirmə. Qəti də bildirmir axı. 6 ay məsələsi Moskvada getdi, oxudu. O, inüsta bilmədilər ki, bu insan oxuyandı, bu müğənnidir. Bildimir ki. Düz eləyim. Qətib. Demək, bugün bir qızımızın 7 yaşı olur. Deyir Aysel, xalam məni təbrik et. Cümanə qızımız. Cümanənin 7 yaşı olur və bu dəqiqədə bizə efirdə baxır. Qız, sən niyə yatmırsan bu saat? Ay, o, yatmaya da bilərsən. Efir vasitəsilə səni təbrik edirik. Yəqin gün orta növbəsində oxuyur. Cümalə, canın sağlam olsun, ömrün uzun olsun, həyatın rəngarəng olsun. Atasının adı nədir? Nasir bəyin qızı. Nasir bəyin övladı Cümalə xanım. Qızımız, təbriklər efir vasitəsilə. Ad günün mübarəkdir, Cümanə, böyük qız olasan. İndi ifa olacaq, o ifada sırf sənə həsr eləyir Nigar xalan.
Həzin mahnı, amma istəmərəm ki elə bir xatirələri olsun. Onda biraz da onun üçün biz canlı ifa eləyərik. Bizim anonslarımızı da izləyəcəksiniz. Fədaya Laçından danışacağıq reklamlardan sonra. Hətta qonaqlarımıza da sual verəcəyik. 1 milyondan çox ziyana düşüb. Niyə o ziyana düşüb biləcəksiniz. Gəlin Nigar xanım səhnəyə, sizin ifanızı eşidək.
mezar olsaydı olsaydı. Arar bulur muydun beni beni? Sahipsiz mezar olsaydı olsaydı. Arar bulur muydun beni beni? Sahipsiz mezar olsaydı. Sensiz benle nefes alamam, buralarda hiç duramam, tek başına yalnız kalamam. Ay, senin kokunu özlerim, hep yollarını gözlerim, götür beni gittiğin yere. Oh,
çox bəlalərə qıl müftala məni Ana yalvara yalvara, yara yalvara yalvara,
Rəngarənglik budur. Alqışlayaq bir daha. Yəni ki, Allah vergisi olan bu səsinizi Allah qorusun. Amma o oyunumuz orada bizi gözləyir. Çox gözəl oxudunuz. Orada da oxumaq var, amma hansı oxumaqlardı onu orada biləcəyik. Gəlin. Bir söz deyim, valla xəbərim yoxdur hansı oxumaqlardı. Yox, doğrudan mahnılardan xəbərim yoxdur. Mən bilirəm mahnılar nədir. Orada elə maraqlı mahnılar var ki. Bəli, bəli. Başaçılar. Gəl, Nigar xanım, siz deməli, də gəlin. Yox, olmaz baxma. Deməli, oyunun şərtlərini həm qonaqlarımıza izah edin. Mən yaşıl rəngi sevirəm, Rəşil. Deməli, hər hansı bir rəngi seçəcəksiniz. Karaoke oyunudur bugün. Oradan çıxan mahnının biz karaoke şəklində təqdim edəcəyik. Amma sözlər də burada yazılıdır ki, sözlərin bilmirəm bəhanəsi olmasın deyə bildiyiniz mahnılardır. Qırmızı qutuda isə edə bilmədiyiniz halda cəzalardır. O cəzalar bizim insafımızdan asılıdır. Biz qani edə də biləyik. Yox, ev cəzadır, hara seçirsən? Evdəniz. Seç. Sarı evdəniz. Mən yaşıl, yaşıl. Nigar sən? Narıncı. İndi heç kim açmasın zəhmət olmasa bir-bir başlayırıq açmağa. Qırmızı qutuda bir cəzamız var ki, o məhz tamaşaçılarla bağlıdır. O cəza çıxanda tamaşaçı zəngi qoşacaq, amma siz telefonun başında, yaxında eləşin, telefon nömrəmizi səsləndirin. 055-414-0 1-0-6. Axırını mən yadınıza var. İstədim sən söyləyəsən. Yox, axırını unutmuşdum. Deməli, başlayaq kimlə? Zeynfirə xanım ən birinci həvəslə seçib o yaşılı. Aha. Gör indi qaqanla qayırdıq. Mahnımıza hazır qoyun. Gör indi qaqanla qayırdıq. Deməli, mahnının birinci adına baxaq, görə hansı mahnıdır. Bura gətirən məni. Bir dəqiqə. Səni yenidən görmək həvəsi. Bizim karaokemiz oradan səsləndi. Aygün Kazımovadan şəklimi çəkə-çəkə mahnısı. Gəlsin mahnı. Mahnı gəlsin. Arkadan da baka bilirsiniz. Sözlerini bilirsiniz de ihtiyacı yoktu. Sevgi gözlen yürek nalesi, nalesi. Kalbimin şeklini çek. Gör bir orada neler var. Senden, mendek. Ürəyim səni arzular Şəklimi çəkə-çəkə hərdən Gözlərini çəkə-çəkə məndən Qəlbim yanır Çəkə-çəkə-çəkə səsəmdən Şəklimi çəkə-çəkə hərdən Gözlərini çəkə-çəkə məndən Yaxşıdır da yana beləm Musiqi biraz artıq edərsiniz ki, biraz burada Nigar davam edək, əsas orada bir mahnı var Mənə maraqlıdır, o kime çıxacaq? Bu nədir? Aha, buludlar Çinin buludlar mahnısı. Orada maraqlı iki mahnımız var. Görüm o kime çıxacaq. Bence ildən Mikrofonu götürün. Getdi mahnı, arxaya baxın. Mahnının səsini yüksək eləyin zəhmət olmasa. Pambıq kimi buludlar Bütün keçmiş kızlarıma deyin salamlar Bulutlar, pambıq kimi bulutlar Bütün keçmiş kızlarıma deyin salamlar Ve güneş taşır, sevinçten baş fırlanır Vurulmuşsam, beni vurulsam Bizi dora bırak kaçır Ve mənə kimi axtarım Vurulmuşsam Bəli vurulmuşsam Burada iki dənə asan mahnı var idi, o da qızların bəxtinədir. Deyəsən. Eldəniz, o mahnı orada sənə çıxsa, mən burada çox güləcəm. Açıq zəmin olmasa. Aç, aç qardaş, aç. Oxu görə hansı mahnınızı al. Baxın, baxın, baxın. O, oppan, qanqam. Deməli, qanqam say, mahnı say. Baxın, bax, rəng gözün seçdi. Yox, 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 cəza. Rəng gözün seçmişsən. Cəza. Yox, yox, bir səslənsin, görbə ki, oxuya biləcəksə, qardaş. Cinin buludlar mağazından üstü, öyle. Mən sizə dedim, axı, mən gələndə, şərtimi qoydum, gələcəm. Kimə qanqam say, oxuyacaq. Yaxşı, cəza. Cəza seç, qardaş, üzümlü. Cəza, bax. Bax, cəzada burada nələr var? Birini seçsin. Birini seçəcəksin. Özün əlini at, qardaş. Mən sonra şərxatı düşmək. Deyəcəm, dostunuzdan bir... Gör bura, gör kömür. Valla mən cəzalarda xəbərim. Adamın özünki özünü edir. Allah, bunu seç. Siz eldəniz. Bax da.
dəyişdirmək haqqın olsun. Da ki, onu zar seçmişdim mən yox. Yox, məncə nəsə dəyişdirsə də bir şey dəyişməyəcək. Çünki hamısı eyni səmkidə. İnstagramda hər hansı bir məşhuru bloka at. Gətir telefonu. Yox, mən at başına da. Gətir telefonu gətir. Telefon nardadır, qardaş, cibində? Stulundadır, stulunda. Yoxa sonra çıxardırmasa qalaram belə pis. Çıxartma qadar, mən atma. Yox, bloka atsın. Kimi? Kimi bloka ata bilərsən? Məşhur olmalıdır. Bəli, bəli, bəli. Sənə özə müğənnə. Adın çəkməli ya. Bəli. Engelləməni hamı görəcək. Mən görəcəm də yəni ən azından. Telefonunu çıxart qardaş, üzərindədir. Bəli, reklamlara alacağıq, indi onu mütləq bloka atarıq. Ha, hələ aha, yarışımız var. Bax, telefon burdadır və mən istəyirəm o məşhur kim olacaq, onu bilək. Qardaş, özün seçdin də bizi. Zemfiran. Dostluğumda olanlardır. Əlbəttə. Amma atma məni bloka, sonra tapa bilmərəm. Nə tapım mən? Burdan çıxan kimi çıxardacaqlar. Hadi at görək. Sən də Füzuldansa da keçirəm. Eldəniz Məmmədov Zemfir İbrahimovanı niyə görə bloka atdı? İnternet yoxdur, burada internet tutmur. Mən nə edim? Sizin internetiniz? Yox, yox, narahat olmayın, verirəm. Biz təşkil eləyərik, biz o bloku burada yaradarıq yəni. Gəl Zemfir İbrahimova. Reklamlardan sonra oyunumuzu davam edərik dostlar. Və reklamlardan sonra mütləq ki, burada bir neçə mahnı da davam edəcək. Vəssalam. Bəli. Zemfirə İbrahimovanı blok attı. Valla öz əli ilə elədi. Təşəkkürlər.
Bir salamlaya qardaş səndən. Tamaşaçılarımızı, qonaqlarımızı hamısını salamlayıram. Bu Teymurun rəqsidir. Bəstəsi özümə aiddir. Aranjmanı Qismət və Aftan qardaşımındır. Eşq olsun sizə. Təşəkkür edirəm onlara. Var olasın qardaş, çox sağ ol, təşəkkürlər. Var olasan. Mənim bir sualım var. Məhz Nigar xanım sizə. Aha. Bu mikrofon sizin deyildiniz bək. Bu niye yaxınlarda mi? Ustadınızın qızının nişanı oldu. Niye getmişdiniz mi? Kimin? Ustadınızın. Kimdir ustadı? Mələk xanım Əybova. Salamlayıram yani, Mələk xanım. Salamlayıram sənətkarımız, amma özel ailə məclisi mənim nə işim var? Yo, siz onun tələbəsi deyilsiniz ki? İncəsənət Universitetində, bəli. Sənət olaraq müəlliməm olur. O vaxt bir söhbət oldu ki, sən birinci Nicar mənim tələbəm olur. Mənim əsl ilk müəllimim burdadır. Doğrudan. Yəni bir sual verim Mələk xanım Əybovana. Siz özünüzə ustad hesab edirsiniz yoxsa yox? Sənətkarlarımızın hər biri bizim ustadımızdır. Yox, məhz Mələk xanımdan gelir söhbət. Mənim zəhmətimi çəkən, əziyyətimi çəkən. Çəkibmi? Yaxşı, belə deyək. İllərdir mənə əmək verib yetişdirən Qəzənfər Abbasov dəyərli sənətkarımız. Mən onun zəhmətini heç vaxt itirə bilmərəm. Bütün sənətkarlarımızdakı ustadlarımızdır, başımızın tacıdır, biz onların kiçiyik. Mən belə başlaşdım ki, siz Qəzənfər müəllimin. Mənim bir ustadım var, Qəzənfər Abbasov. Bir ustadınız var. Mənim bir ustadım var, o da Qəzənfər Abbasov. Eldəniz Məmmədov da getdi. Eldəniz Məmmədov, mən onun əziyyətini itirmərəm. Çünki vaxt var idi, mən toy mahnılarını bilmirdim, indi balaca qızıydım da. Eldəniz Məmmədov, mən toylara gedirdim, Eldəniz Məmmədov yanımda otururdu, dəftər qoyurdum, oxuyurdu, deyil, mən oxuduqca sən ora yazacaqsan. Yazırdım, öyrənirdim, o bir toyda təhvil verirdim. Amma indi onda Eldəniz bəyə belə bir sual verim. Adətən belə sənətə gələndə, bir yol seçəndə insanlar kimdənsə bəhrələnirlər, daha sonra böyüyürlər və unudurlar o günləri. Nigar unudub o günlərini. Xeyr, xeyr, unutmuyor. Nigar, yəni sizə qarşı görmüşsünüz? Nigarın mən ümumiyyətlə, ailəsini tanıyıram, anasını tanıyıram. Buradan əllərindən öpürəm, salamı çatdırıram. Yəni, Nigar doğrudan da düz deyir ki, balaca anası ilə gəlirdi, balaca qızcığaz idi, gəlirdi. Bütün özdə o balacalığı ilə də gözəl o məclis mahnıları, toy mahnıları, el şənliyində olan mahnıların hamısını gözəl oxuyurdu. Yəni bizim də bir balaca o zəhmətimiz varsa, nə xoş bizə. Nigar yaxşı qızdır, onu heç vaxt da itirmir. Yəni təbii ki, bizim böyük sənətkarlarımıza da böyük hörmətimiz var. Allah hamısını kömək olsun. Mən də Mələk xanım Əybovanı efir vasitəsilə salamlayıram və Allah xoşbəxt eləsin övladını. Mərdan da bizim dostumuzdur. Sadəcə olaraq o vaxt belə bir yazı görmüşdüm ki, saytda Mələk xanım Əybova söyləmişdi ki, Nigar Şabunova mənim tələbəmdir. Nigar xanım cavabını da vermişdi ki, mən onun tələbəsi deyiləm, bir sənətkar kimi hörmətim var. İnsan köhnə məsələləri niyə indi danışırsan? Yox, belə olubmu, demişsiniz ki, mən onun tələbəsi deyiləm. Yəni, mən ondan heçini öyrənməmişim, yaxud da o mənə heçini öyrətməyir. Oldu, keçdi də, zaur. Onları təkrarlamaq mənası yoxdur. Sait bəlkə səhv yazıb, mən səhv məlumat verirəm. Yox, bilirsiniz necədir, nə oldusa, hamısı yerində həll oldu, bağlandı o məsələlər. Allah hamının balasını xoşbəxt eləsin. Getməyəcəksən yəni. Getməyəcəksən yəni. Allah bəxtəvər eləsin. Yox, çağırsalar dəvət. Mənim o toyun nə mənə, mən mənim o toya ehtiyacım yoxdur. Maşallah, müğənnidən çox müğənni, sənətkardan çox sənətkar. Yəni çağırılmayacağını düşünürsən. Çağırsa niyə getmiş ki? Allah hamının balasını bəxtəvər eləsin. Çağırılmayacağını düşünürsən, yoxsa çağırsalar getməyəcəksən? Yox, Mələk xanım son bu məsələlərdən görünür ki, ailə məclislərinə çox kənar çağırırlar. Toyu yəqin ki, böyük eləyəcək. Allah xoşbəxt eləsin. Yəni, Nigar Şabanova getmək istəmir. Allah bəxtəvər eləsin, Allah xoşbəxt eləsin. Hamının balasını, mən Mələk xanımın evladlarını doğrudan çox istəyirəm. Böyük hörmətim var, nəzirini də çox istəyirəm. Çox gözəl xanımdır, bu ilk öncə onu vurgulayım. Çox gözəldir. Allah onu xoşbəxt eləsin seçdiyi yolda, bəxtəvər eləsin, talihindən pişman eləməsin. Heç kimin balasını, o da onların içində. Nəzirini buradan eləmək təbrik eləyirəm. Efir vasitəsi. Efir vasitəsi ilə. Tamam, yəni mənə bir sizlə maraqlıdır. Çox insanlar, Mələk xanım kimi bir sənətkarın, mən hər zaman hörmətlə və dəvət eləmişik də verilişimizə, gəlib verilişimizə. Hər zaman düşünürəm ki, gənclər istəyər ki, elə bir ustad olsun, sənətkardır,
xalqın sevdiyi sənətkardır. Niyə mən onun tələbəsi deyiləm, deyilir, bunu anlamadım. Yani Qəzənfər müəllim olduğuna görə ustadınız, ona görə. Yəni Qəzənfər müəllimin dərsində mən belə girmişəm. Çox böyük sənətkardır. Həm də pedaqoqdur, mükəmməl dərəcəsində. Bəs, mənim zəhməti o insan çəkib, mən onu dana bilmərəm. Bilirsiniz, zəhməti itirən insan kör olar, nankör olar. Olmaz, zəhmət itirmək olmaz. Kimsə sabah mənim zəhmətimi itirsə, mən necə olaram? Mən niyə zəhmət itirim ki? İndi mənim rayonda musiqi müəllimim, xanəndəlik müəllimim, rəhmətli Təvəkkül Musayev olub, ilk müəllimim. Sonra gəlmişəm, musiqi akademiyasında böyük sənətkarımız İslam Rızayev mənim ustadım olub, müəllimim olub. İndi mən Təvəkkül müəllimin də əziyyətini itirmərəm, İslam müəllimin də əziyyətini itirmərəm. Çünki ikisindən də dərs almışsın. Təbii ki, söhbət oradan gedir ki, Nigar xanım deyir ki, mən Mələk xanımdan, xanımdan dərs almamışam. Amma deyir ki, üzərimdə əziyyəti olan, zəhməti olan müəllimlərimi unutmaya bilmərəm, amma bu zaman Mələk xanım xanımın adını çəkmədim. Demək ki, əziyyəti olmayıb üzərimdə. Mən yazıq olsa nəfəs alıram, onu da yazırlar ki, Nigar nəfəs aldı. Amma mən bu nəfəsi buna görə deyirdim. Hə, Nigar nəfəs aldı, adım Betdamdır zaten. Mən elə bir söz işlətmədim indi burada. Sadəcə olaraq mənim zəhmətimi çəkən kimdirsə, mən onun tələbəsiyəm. Bu Mələk İllər, xanım xanım illərin, Qəzənfər Abbasov illərini verib bizi yetişdirməkdən ötürü. Bugün nəri Qəzənfər Abbasov, Mənsum İbrahimov kimi dəyərli sənətkarlarımız hər birinin qarşısında mən bir kiçik olaraq baş əyirəm. Sənətlərinin qarşısında, sənətə verdikləri o zəhmətin illərin qarşısında baş əyirəm. Hər birinə salam söyləyirəm burada. Yəni bu günləri Mənsum İbrahimov, Qəzənfər Abbasov seçilən müəllimlərdəndirlər ki, tələbələri adnan deyilir və dillərdə maşallah gözəl mənada dastandılar. Qəzənfər Abbasovun görün nə qədər tələbələri məşhurdur. Onun məşhurdur və çox Mənsum böyük sənət sahibidirlər. İbrahimovun görün nə qədər tələbələri məşhurdur. Bilirsiniz o nə deməkdir? Bu o deməkdir ki, mən yetişdirirəm, qarşısını alıram, almıram. Mən qarşısını almıram, mən yetişdirirəm. Kim qarşısını alır? Və çıxardıram meydana ki, sənətimiz batmasın. Kim qarşısını alır? Yox, indi deyə bilmərəm. Məncə, hansı sənətkarın yetişdirdiyi tələbələr məşhur deyilsə, bir neçə tələbə məşhur deyilsə, demək ki, qarşısını alır. İstəmir ki, ondan öndə getsin o tələbələr. Kimi tanıyırsınız? Zinfira xanım, siz də deyə bilərsiniz, Eldəniz bəy də məşhur Mələk xanım, xanımın tələbəsi. Kim var? Mən belə xatırlamıram, bilmirəm. Amma ola bilsin ki, var da. Təbii ki, Mələk xanım, xanım illərdir bu sənətdədir. Bizim gözəl sənətkarımızdır. İllərdir bu. Yəni, gözümüzü açıb Mələk xanımı görmüşük. Böyük sənətkarımızdır. Mələk, təbii ki, təhsil də, pedagog kimi də çalışır. Təbii ki, tələbələr var. Tələbələr var. İndi Nigar ən azından İncəsənət Universitetində məhz onun tələbəsi olaraq adı gedib. Kim var idi Nigar sizin bir həm yaşlılar içində bir yerdə oxuduqlarınız arasında məşhur? Bugün heç kim yox. Səhnədə olan, məşhur olan yoxdur? Yox, bir dəminim. Və sən də özün onun tələbəsi saymırsan. Mən demirəm ki, saymıram. Bəli. Mənim 6-cı sinifdən, Bülbül adlı orta ixtisas musiqi məktəbindən bugün bura qədər... Bugünə qədər, hətta bugünə qədər mənim əziyyətimi çəkən Qəzənfər Abbasovdur. Mən onu itirə bilmərəm. Mələk xanım xanım da dəyərli sənətkarımız və mən təkrar edirəm yenə. Səkinə xanımdır, Mələk xanım xanımdır, Nuriyə xanımdır, Mənsum İbrahimovdur, Arif Babayevdir. Bu dəyərli sənətkarlarımızın hər biri bizim ustadımızdır, başımızın tacıdır. Nigar xanım, incə sənətdə dərs deyib də Mələk xanım sizə? Bir deməyib mənə dərs. Dərs deməyib deyil. Siz bilirsiniz ki, mən yalan danışmağı sevmirəm. Mən heç vaxt rola girmərəm. Amma bu günləri bir zamanlar uşaq olmuşam, hansısa aqresiyama qatılmışam, nəsə demişəm. Bu günləri mən özüm bu sənət yolunu əziyyətlə keçdiyimə görə, artıq bir titul aldığıma görə, sözünü demiş bir... Böyüklərdən çox-çox üzr istəyirəm, amma mən sözümü belə pis çıxmasın, pis mənada demirəm. Sözünü demiş bir müğənni kimi, tədbirlərdə şükürlər olsun Allaha ki, muğamımızı, xalq mahnılarımızı yetərincə təmsil eləmiş bir xanəndə kimi
mən də istəmərəm ki, kimsə məndən nəsə danışsın sabahları, məndən kiçiklər. Bu günləri, illərini, həyatını sənətə vermiş sənətkarlar haqqında nəsə olubsa da, keçibsə də belə pis fikir söyləmək mənim həddim deyil. Mənə yaraşmaz. Onu da buradan bir də Mələk xanım xanıma xüsusi bir salam göndərə bilərsən mi? Mən salam nə göndərəm? Buyurun, buyurun, əlbəttə. Mələk xanım xanıma salam göndərirəm. Allah onun uzun ömür versin, can sağlığı versin. Həmişə belə gözəl olsun. Xanım xatın olsun. Səsinə Allah dəyməsin. Maşallah. Mələk xanım xanımın görür neçə yaşı var. Nəldən demişkən, gözümüzü açandan, yəni onu səhnələrdə görmüşük, dəyərli sənətkarı. Bu günlərdə maşallah olsun, səs bülbül kimi ötür. Həmişə gözəl səhnələrimizdə görək onu. Nə gözəl, çox gözəl. Mən olsam da, olmasam da, məni istəsə də, istəməsə də, mən onu istəsəm də, istəməsəm də, Allah onu sənətimizə, bu səhnələrə çox görməsin. Bəli, alqışlayırıq. Sondakı cümlələr yetərli idi bu mövzunu qısaltmaq üçün. Bizim sujetimiz olacaq indi. Biz əvvəldən demişdik ki, Fədai Laçın Azərbaycana gəlib və niyə gəlib, nə baş verib, bütün bunları sujetdə izləyək, sonra danışacağıq haqqında. Gəlin sujetə bax. Dumanlı dağların başında durdum. Dumanla özüme bir xeyme kurdum. Keçdi xəyalımla öz gözəl yurdum. Dumanlar başımda duman göründü, duman göründü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan çılaləzar vətən yaxşıdır. Vahid sorma vətən nədən yaxşıdır, adı gəlcək könlüm xəndan göründü, xəndan. Saydıq daha çox düşərdik. Ona görə bağladıq. Nə qədər borca düşdünüz? Rubl-la 1 milyon. 1 milyonla biraz artıq. Rubl. Bizim puluna götürəndə 20-20 neçə min. Ömür boyu mənlə ziyana düşəcək gedirəm. Bir söz də çatıb mənim qulağıma ki, oğlunuzu deyəsən evləndirirsiniz. Bu söhbətdir. Mən istəyirəm. Hardan çatıb bilmirəm. Mən istəyirəm. Amma valla hələ ki elə bir namizəd, elə bir söhbət yoxdur. Mən çox istəyirəm, əlbəttə mənim artıq 50-yə yaxın yaşım var. Oğul toyu görən, nəvə oynadan vaxtımdır. İstəyir rus qızı olsun, istəyir azərbaycanlı qızı olsun. Amma özü düşünsün, özü seçsin. 29 yaşı olacaq noyabrda. Gecikirik bir balaca. 30-da demişəm, 30-dan oyana qalsan getdi daha. Belə bir söz söhbət gəzir bizim show biznesdə. Deyirlər ki, Moskva toylarına Ayfılan müğənni baxır. O
Yani onun icazəsi olmalıdır. Bu söhbətlər düzdür. Şəxsən mən 4 ildir oradayım, 4 ilə yaxındır. Heç elə bir şeylə üzləşmədim ki, kimsə mənim qarşıma nəsə bir sərhəd çəksin, nəsə bir problem yaratsın. Elə bir şey yoxdur. Valla boş söhbətlərdir. Nə oldu? Hamıya səhv çəkildi. Hamıya, necə deyim, kimsə tərəfindən də. Amma mənə olmadı. Yox. O nə deməkdir ki, xalq, el, oba kimi istəyirsə onu da aparır. Kimin icazəsi ilə mən aparacaqlar toya? Siz təməlli olaraq nə zaman dönürsünüz vətənə? Bax, onu mən deyə bilmərəm də. Onu Allah bilir də. Mən heç vaxt gələcək haqqında özüm bir, yəni ki, bir söz deyə bilmirəm. Həmişə deyirəm ki, Allahın izni ilə Allah nə vaxt qismət eləyərsə, qayıdaram inşallah. Hələ ki, oradayıq. Mədəx xanım, orada bir ev, eşiyi falan hazır eləyə bilmirsiniz özünüzə? Yox, hələ ki. Ya orada da bahçılıqdır, ev, eşiyi asan iş deyil. Amma planımda var, məqsəd odur. Amma hələ ki, yalanını deyə bilmərəm ki, hə, orada mənim evim, eşiyim var. Yox, öpürəm. Minnətdaram bu səmimiyyətə görə. Səfa gəlib Azərbaycana Fədayəl Açın və Zaur. Bugün çox ətraflı danışmayaq sujet haqqında, çünki Fədayəl Açın inşallah ki, bir neçə günə bizim qonağımız olacaq. Bir gündən sonra hətta ola bilər. Bir dənə onu demək istəyirəm. Bircə sualım var, qısa, çox 10 saniyə ərzində cavab istəyirəm. Ümumiyyətlə, Moskvaya gedən də hansısa bir müğənnidən rəsmi icazə alırsınız, yoxsa yox? Ümumiyyətlə deyirəm. Yəni, kimdir ki, rəsmi icazə alam? Ay, tamam. Bu haqda sualma cavab aldım. Artıq verilişimizin sonudur. İdədən sizə hədiyələr. Nigar xan, bu da sizindir. İdən ömrə birdir. Mənə də çox gözəl bir parfum verib. Çox sağ olsun, İdə. Eldəniz bəy və Zemfira xan, sizin ifanızla sağollaşacaq. Biz burada yalnız istəyirik mehribançılıq olsun. Biz burada istəyirik sənət nümayiş elətdirək. Sabah eyni saatdə və eyni məkanda görüşərik. İnşallah.